olmalıdır. Nəyə görə mən o sözü deyirəm? Kişi də çıxsın 3 dənə bir dini bir alimlərin qarşısında İmam Hüseyn ağa haqqında sorusun. O İmam Hüseyni tanımırsa, ona tanıtdırsan İmam Hüseyn ağa kimdir? Ümid, inancınızın təqdiri olunduğunu düşündüyünüzə görə məhkəmə müraciət edəcəksiniz? Əlbəttə, biz ona görə deyirik ki, o cavab versin məhkəmə qarşısında. Biz tələb edirik. Mişayın hansı sözləri sizin fikrinizcə? Hüseynova bacıları deməklə, o bəlkə özünü bacı sayır, bilmirəm. Amma ki, yenə də deyirəm, bütün istəyir əqidələr olaraq da, hansı əqidə olursa olsun, Peyğəmbərin nəvəsi haqqında çox hörmətlə yanaşır və Allah razı olsun, ərəb dilində Rəcəllahu ənhu deyərək müraciət edirlər. İndi bunun dini yoxdur, əqidəsi yoxdur, özü bilər, amma ki, heç bir dinə təkrarımız müraciət edə bilməz. Aç verin, necə olur, xan? Bəli. Aç verin, necə oldu? Hacıyeva əsli, mən özüm də elə birinci Qarabağda döyüşən qazinin və yarasından da dünyasını dəyişən bir insanın ailəsiyəm. Cəsarətlə, cürətlə qoşulublar. İndi bir dənə bir, necə deyim, mən ona heç mir də deyə bilmərəm. Peyğəmbərdən belə utanıram ona mir deməyə. Bilmərəm, o nə şahindir, kim şahindir. O, əhl-i beytin haqqında ki, bu cür söyləyib, o çıxıb yenə də deyirəm, millətin qarşısında, sosial mediada o üzr istəməlidir. O, Allahdan, əhl-i beytindən, Peyğəmbərdən üzr istəməlidir. Biz tələb edirik, tələbimiz budur ki, Mir Şahin cavab versin bizə. Biz bunu belə qoymayacaq. Yenə biz deyəndə Allah belə onu qoymayacaq. Allah onsuz da əhl-i beytə sataşanların, əhl-i beytin adını tutanların həmişə bəlası verilir. Necə ki, Səddam Hüseyn öz bəlasına çatdı. İnşallah əhl-i beyti təhqir edənlər də öz bəlasına çatacaq inşallah. Yəni, köməkdir, nəzirlər verilir. Bu halda, yəni Azərbaycan sırf, yəni ki, İslam olmayan bir dövlət deyil. Hətta Amerika-Amerikadakı orada da icazə verilmir ki, hansısa bir dini təhqir olunsun, hansısa bir əqidə təhqir olunsun. Bizim də Azərbaycan tolerant deyirsiniz, demokratik deyirsiniz, amma onlardan bir xəbər yoxdur. Yəni ki, bu Azərbaycanda bir fikir veririk ki, kimin bir qəzəbi kiməsə tutanda, qorşusuna tutanda əhl-i beyti söyür.